uşaqlar üçün hazırlanan parkın yerinə bina tikirlər. Bir gecənin içində demək olar ki, oranı tikdilər. Uşağın başı yarılıb, şişə düşüb uşağın başına. Burada yanğın baş verib. Nəsimi rayonu Ruhullu Axundov küçəsində yaşayan sakinlər iddia edir ki, onların yaşadığı binanın həyətində qanunsuz tikirlər inşa edilir. Halbuki onlar buradan mənzil alarkən planda həyət park kimi qeyd edilib. Bu tikirlər isə həyətin ərazisində daraltmaqla yanaşı hərəkəti də çətinləşdirir. Nəfəsimiz kəsiləcək bu həyətdə. Oradan bağlayırlar, buradan bağlayırlar. Oradan vəbşə planda olmayan obyektləri başlayıblar tikməyə. Binanın həyəti o biri tərəfdən qalxırıq, o biri qonşunun həyət, qonşu bloka, qonşu blokdan keçirik bir an. Amma əslində burada skvazma xod olmalı, birbaşa xod olmalıdır, giriş və çıxış. Bacarlı maşınları keçirməsi qeyri-mümkündür. İnsanların gələcək fəxri olması, burada hansı bir hadisə baş verərsə, fəxri olması qeyri-mümkün olmayan bir yerə obyektlər tikmiş. Fövqəladə gəldi, oranı lentlədi, amma iki gündən sonra lent özləri çıxartdılar və davam elədilər. Sakinlər deyir ki, ərazidə tikinti qanunsuz aparılmaqla yanaşı, həm də narahatlığa səbəb olur. Yəni, şəxsən mən öz uşaqlarımı vəbşə qoymuram ki, çöldən minimum keçsinlər buradan. Çünki hər dəqiqə haradasa pəncərələr qırıqdır, onları dəyişmirlər, onlar tökülə bilərlər. Hətta töküldü də qonşunun uşağının üzü falan yarıldı. Qaz balonlarını özünüz görürsünüz. Biz şikayət elədik. Fövqaladan gəldilər, dedilər ki, balonları yığışdırmaq lazımdır. Onlar da düşündülər ki, balonları çöldən içəri qoysaq, gizlətsək, problem də gizlənəcək. Tikinti gedir, səsdən dayanmaq olmur. Elə vaxt olur ki, qızım, mən dərman atıb yatıram. Burada yanğın baş verib, Ramazan ayında burada yanğın baş vermişdi. Binanı tikən maşın qayıran MTK-dan isə bildirdilər ki, həyətdəki tikililərlə bağlı sənədləşmə işləri aparılır. Sakinlərin şikayəti ilə əlaqədar onu deyə bilərəm ki, söhbət o 2 mərtəbəli tikilidən gedirsə, ondan gedirsə, o 2 mərtəbəli tikili bizim o gələcəkdə təhlükəsizlik xidmətinin əməkdaşları üçün nəzərdə tutulub, komendatura üçün nəzərdə tutulub və texniki işçilər üçün nəzərdə tutulub. Sakinlər şikayət elədilər Fövqəladə Hallar Nazirliyinə. Fövqəladə Hallar Nazirliyi gəlib oranı lentləyib və bu dəqiqə hal-hazırda orada iş getmir. Ümumi o 2 mərtəbəli tikilinin layihələndirmə işləri gedir və yaxın günlərdə şəhərsalma təqdim olunacaqdır. Qeyd edək ki, söz gedən binanın tikintisi dayandırılıb. Fidan Əsədli, Yusif Kərimli, Nuraynə Sultanova, Xəzər Xəbər.